amaç hərəkatı hərəkatın fəal üzvləri ilə Azərbaycan Respublikasında vitse-prezidentlik institutunun mahiyyəti və əhəmiyyəti mövzusunda konferans keçirdi. Konferansı giriş sözü ilə açan hərəkatın lideri Tahir Cəfərli, ölkəmizdə vitse-prezidentlik institutunun aktiv işləməsi üçün bir-birini təkrar edən bəzi dövlət idarə etmə sistemində olan qurumların ləğv olunmasını qeyd etdi. Bugünkü bizim görüşümüzün səbəbi, əlbəttə ki, Respublikamızda baş verən hadisələri təhlil etməklə bağlıdır və biz konferans şəkilində bunu keçirmək qərarlanmışdır. Problemimiz, deməli, vitse-prezident institutunun mahiyyəti və əhəmiyyətidir və biz hər şeydən əvvəl onu da bilməliyik ki, Azərbaycanda, Azərbaycanın, deməli, konstitusiyasında edilən dəyişikliklər referendum yolu ilə həyata keçirilibsə, o demək ki, xalqın istəyidir. Yəni, xalqın istəyi ilə vitse-prezident institutu yaratmışdır. Və 21 fevral 17-ci ildə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Konstitusiyanın 103-cü maddəsini əsas tutaraq Azərbaycanın görkəmli siyasi xadimi Mehriban xanım Əliyevanı birinci vitse-prezident seçmişdir. Əlbəttə ki, birinci vitse-prezident seçiləndən sonra institut fəaliyyətinə başlamışdır və vitse-prezident institutunun mahiyyəti konstitusiyada gedən deməli, dəyişikliklərlə deməli, bəzi hallarda uyğunlaşmır. Hardasa bəzi səlahiyyətlər hiss olunur ki, yerinə yetirilir və baş verən hadisələrə də xalq sakit durmaq istəmir və öz fikrini bildirir, öz istəyini bildirir ki, niyə tamlığı ilə bu institut işləmir. Nə üçün deməli, vitse-prezident institutuna keçdilər və bunun mahiyyəti haqqında bunu demək istərdim ki, Azərbaycanın birinci xanımı Eurovision, ondan sonra Avropa oyunları, İslam oyun, İslam olimpiadası və bütün bunların başında durdu və onun ətrafında olan nazirlər kabinetinin nazirləri yumruq kimi birləşdilər və qısa müddət ərzində Respublikamızın paytaxtı deyil, hətta paytaxtın başqa regionlarda da çox böyük dəyişikliklər oldu. Şəhərimiz gözəlləşdi sözün həqiqi mənasında. Bu saat Avropada ən gözəl bir şəhərlərdən birinə çevrilmişdi. Sakit, gözəl bir Bakı şəhəri meydana gəlmişdir ki, bütün dünya Bakıda başlayan bu dəyişiklikləri hörmətli Mehriban xanımın adı ilə bağlayır. Çünki burada doğrudan da Bakıya baxanda hiss edirsən ki, bu binaların fasadlarını deyək, bu şəhərdə salınan bağlarını deyək, qadın əlinin daha çox olduğu hiss olunur. Bununla belə prezident, vitse-prezident institutunun işləməsinin böyük əhəmiyyəti inkişafı, deməli, sənayenin, kənd təsərrüfatının inkişafında da bu institut rol olmalıdır. Əfsuslar olsun ki, bu rolu hələ görmürük. Azərbaycanın regionlarında məmur özbaşınmalı, baş ufalıq gelir. Nazirlər bir nöqtədən idarə olunur. Vaxtikən Sovet devrimi deyək, Nazirlər Kabineti bir nöqtədən idarə olunur. Mərkəzi komitədə idi isə xüsusi bir orqan var idi, o nəzarət edildi Nazirlər Kabinetinin işinə. Diqqətlə biz referendum materiallarını olsa, konstitusiyanı təhlil etsək görərik ki, vitse-prezident institutu bu nöqtəyə nəzərdən yaranır ki, daha Nazirlər Kabineti operativ işləsin, hərtərəfli işləsin və xalqın problemlərini həll etsin. Sevindirici xalq ki, bu institutun başında
devlet institut başında birinci vice prezidentimiz Mehriban Hanım ile kaldı. Bu institut sözü, İlham Aliyev'in sözünden size kaldı, Nicat kapısını çevirmişti. Biz el etmeliyiz ki bu institut daha işlesin ve Azerbaycan halkının sambalı, sağlam insanları bu institutun etrafında birleşsin ve çalışsın ki Mehmet Özbaşı'nın son borusun resmi inşaatlarını kalmasın. Odur ki bugün bir kalma çıkartın yüzünden davet etmişim. Konferans bir şekilde isteriz ki, isterdik ki siz öz fikirlerinizi bildirirsiniz, tekliflerinizi bildirirsiniz ve bu institutla bağlı, yani bu institutun tekmilleşmesiyle bağlı fikirlerinizi bildirirsiniz. Ve biz de ahırda bunu umumlaştırıp vahir bir fikre gelip öz fikrimizi amacın seyahatlerinde ocakların vasıtasıyla halkımıza çarptılar. Çıxış edən hərəkatın üzvləri qeyd etdilər ki, dünyanın 70-dən çox dövlətlərində olan vitse-prezidentlik institutlarının işlənməsi mexanizmini öyrənib, ölkəmizdə ən yaxşı modelini tətbiq etmək lazımdır. Həmçinin çıxış edənlər bugün birinci vitse-prezident xanım Mehriban Əliyevaya gördüyü çox şaxəli işlərə görə təşəkkür etdilər. Sonda amaç hərəkatının rəhbərləri bir çox sualları cavablandırdılar. Biz də yaranmış fürsətdən istifadə edib, amaç hərəkatının rəhbəri Tahir Cəfərlidən ekskluziv müsahibə aldıq. Tahir müəllim, bugünkü amacın tədbiri ilə bağlı, yəni keçirilən konferansla bağlı mahiyyəti barədə istəyirik bizə bir ekskluziv müsahibə verəsiniz. Yəni tam ki, bayağı gözəl bir tədbir keçirildi. Bu tədbirin mahiyyəti, yəni daha ətraflı istəyirik ki, öz müsahibəmizdə bildirəsiniz. Amaççılar, yəni Azərbaycanlılar, namus qiriyyət, böyük, kiçik, haya abur bilən insanlar daha sakit oturmaq istəmirlər və aktiv siyasətə qoşulmaq istəyirlər. Odur ki, amacın idarə heyətinin təklifi ilə biz bu günlər konferans keçirdik və konferansda xalqımızı maraqlandıran deməli, vitse-prezidentin üstünün mahiyyəti və əhəmiyyəti barədə geniş müzakirələr oldu. Amaç ocaqlarının nümayəndələri, partiyalar və qeyri-hökumət təşkilatının nümayəndələrinin iştirakı ilə bu konferansı keçirdi. Konferans öz məqsədinə demək olar ki, nail oldu. Xüsusi qərarlar qəbul olundu və bu qərarlar da əlbəttə ki, kütləvi informasiya vasitələri ilə yayılacaq və xalqa çatdırılacaq. Biz istəyirdik ki, Azərbaycan xalqı bilsin ki, Amac hərəkatı aktivdir, amac hərəkatı öz fəaliyyətini demək olar ki, təkcə Azərbaycan deyil, Azərbaycan kənarlara da yayır. London, Moskva, İstanbul ocaqları yaranıb və bu ocaqlarla da əlaqələr güclənib. Tahir abi, bugünkü keçirilən konferansdan bir neçə nüanslar ki, belə özünü biruzə verdi. Amac artıq birinci vitse-prezident institutunun müdafiəsinə qalxır. Bu demək deyir ki, amac hərəkatı vitse-prezident institutunun bundan sonraki fəaliyyəti ilə bir yerdə hərəkət edəcək. Həmçinin də bugünkü birinci vitse-prezident olan xanım Mehriban Əliyevanı bundan sonraki siyasətində dəstəkləyəcək. Əlbəttə ki, amac hərəkatı ümumxalq hərəkatıdır. Amaç hərəkatı yaxşını pisdən ayıran hərəkatdır. İnsanların gördüyü işlərə yüksək qiymət verən insanlar yaxşı, burada ziyanlar yaxşı. Əlbəttə ki, amaç hərəkatı istər ki, vitse-prezident institutu tanlığı ilə işləsin və onun üçün maniyələr yaranmasın. Əgər bu maniyələr yaranmasa, Azərbaycanın birinci vitse-prezidentinin gördüyü işlər də geniş olar, sferalar geniş olar, onun yaradçılıq qabiliyyəti daha da artar və geniş sahələri əhatə edər.